Salam əziz izləyicilər və hörmətli müştərilər. Bugün sizi Yeni Yasamalı mərkəzində Bravo Market Rahat Marketin yaxınlığında yerləşən 19 mərtəbəli binanın 15-ci mərtəbəli 110 kvadrat radno 3 otaqlı bir mənzildən salamlayıram. Mənzilimiz tam təmirli və əşyalı şəkildə satışa çıxarılır. İndi sizi mənzillə tanış edim. Daha sonra mənzilin qiyməti barəsində sizə məlumat verəcəm. Giriş hissədən bizi belə bir şkaf qarşılayır. Daha sonra keçidirik mənzilin ilk hissəsində birinci qonaq otağıdır. Bu mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi bu əşyalar qalacaq. Yalnız evdən xırda elektron əşyalar, məsələn bu televizor və digər əşyalar ki çıxarılacaq. Digər əşyalar isə təbii ki qalacaq. Mənzilimiz çox gözəl şəkildə dizayn edilib. Hər bir şeyi var. Suyu, qazı, işığı daimidir. Mənzilin kupçası var. Və keçidirik digər otaqlara. Belə uzun gözəl bir koridorumuz var. Koridor boyu ilk olaraq bizi birinci sanitar qoşağımız qarşılayır. Qeyd edim ki, mənzildə iki sanitar qoşağı mövcuddur. Belə bu birinci xırda sanitar qoşağımızdır. Daha sonra isə yanında digər daha böyük sanitar qoşağımız mövcuddur. Mənzilimiz xüsusi zövqlə dizayn edilib və təmirində keyfiyyətli materiallardan istifadə olunub. Gördüyünüz kimi qapılarda tam keyfiyyətli qapılardan qoyulub. Və koridorun digər hissəsində isə artıq mənzilimizin mətbəxidir. Gördüyünüz kimi mətbəx də tam əşyalı şəkildədir və mətbəxdən bir neçə elektron əşyalar çıxarılacaq. Soyuducu, paltaryan, mikronovka və digər əşyalar isə təbii ki qalacaq. Bir də qeyd edirəm, mənzilimiz 110 kvadratdır və radno 3 otaqdır. Yerlər parketdir. Və koridorun sonunda bizi qarşılayır uşaq otağı. Bu mənzilimizin uşaq otağıdır. Uşaq otağı da mebellərlə təmin edilib. Şkafımız da var. Və buradan isə birbaşa çöl hissəyə pəncərə açılır. Və uşaq otağının tam yanında, belə xırda bir koridorun sonunda isə mənzilimizin yataq otağı mövcuddur. Bəli, yataq otağımız da tam təmirlidir. Və bütün mebel avadanlıqlarla təmin olunub, mənzilin yataq otağından isə birbaşa balkona çıxış var. Və sizə balkonu da göstərim. Belə gözəl, geniş bir balkonu var mənzilimizin. Bir daha mənzilimiz haqqında məlumatları qeyd etmək istəyirəm ki, mənzilimiz Yeni Yasamalda Bravo Market, Rahat Market'e yaxın ərazidə yerləşir. 19 mərtəbəli binanın 15-ci mərtəbəsində 110 kvadratdan ibarət 3 otaqlı mənzilimiz satışa çıxarılıb. Mənzilin kupçası var və bütün sənədləri qaydasında su, qaz, işıq daimidir. Və qeyd etmək istəyirəm ki, mənzilin ilkin satış qiyməti 178 min manatdır. Real alıcıları isə endirim ediləcək. Bugünkü mənzilimiz haqqında bu qədər. Əgər sizin də satışda olan mənziliniz varsa, bizimlə qeyd olunan nömrələrlə əlaqə saxlayıb, satışını qısa müddətdə təmin edə bilərik.